Değerli izləyicilər, mart ayının 11-i bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Prezident təsdiqlədi kimlər pulsuz ev ala biləcəklər. Prezident İlham Əliyev mənzil məcəlləsinə dəyişiklikləri təsdiq edib. Sənədə əsasən sosial kirayə müqavilələri əsasında qanunvericiliklə müəyyən edilən kateqoriyada olan vətəndaşlara dövlət və ya bələdiyyə mənzil fondunun yaşayış sahələri veriləcək. Bu barədə millət vəkili Vüqar Bayramov qeyd edib. Qanunvericiliyə əsasən dövlət dəstəyi ilə bir sıra ailələr və vətəndaşlarımız pulsuz evə sahib olurlar. Belə ki, mövcud qanunvericiliyə əsasən şəhid ailələri, müharibə qaziləri, Çernobil qəzasında əlilliyi olan şəxslər və valideynlərini itirmiş vətəndaşlarımıza sosial mənzil fondundan istifadə etmə şəraiti yaradılır. Yeni dəyişikliklə yaşayış sahəsinə ehtiyacı olan ailələrin 3 otaq alınması, onlara sosial kirayə müqavilələri əsasında yaşayış sahələri ilə təmin edilməsi daxildir. Bu pulsuz mənzillərə əlçatanlığı daha da artıracaq. Yeni qaydaya əsasən Mənzil Məcəlləsinin 48-ci maddəsində dəyişikliklər təsdiq edilib. Bu, sosial kirayə müqaviləsi əsasında verilən yaşayış sahələri ilə bağlı maddədir. Qanuna əsasən sosial kirayə müqaviləsi əsasında dövlət mənzil fondunun yaşayış sahəsini əldə etmək məqsədi ilə yalnız bir dəfə yaşayış sahəsinə ehtiyacı olan qismində 3 otaq alına bilərlər deyə deputat qeyd edib. Ramazan ayı boyunca sizin için bir kampanya eləmişik. Kampanya neden ibarətdir? Bir balon bal alana 1 kilogram da bal hediye vereceğim. Bəli, səhv eşitmədiniz. Bir balon bal sipariş edirsiniz, 1 kilogram da size bal hediye edeceğim. Yalnız ve yalnız Ramazan ayı boyunca. Ben bu kampanyanı tez-tez edirəm. Müsəlman bayramlarında en əsası da. Və əziz dostlar, kim istəsə 051 546 39 39 nömrəsi ilə əlaqə saxlasın. Azərbaycanımızın bütün şəhər və rayonlarına göndərib çatdırmamız tam pulsuzdur. Bir daha qeyd eləmək istəyirəm. Bir balon alırsınız, 1 kilogram da biz sizə hədiyyə veririk. Nömrə 051 546 39 39'dur. Aziz dostlar, bir şeydə nəzərinizə çatdırın. Baxın, Ramazan ayı mübarək aydır. Kimin xəstəsi varsa, bal almağa maddi cəhətdən imkanı yoxdursa, mənlə əlaqə saxlasın. Mən onu tam təmənnasız təbbi balla təmin edəcəyəm. Bunu da mən, imkanı olmayanlar var. Düzü, mən bunu hamıya verə bilmərəm. Amma imkanı doğrudan da kimin varsa, yoxdursa, əgər xəstəsi varsa, ona vacib bal lazımdırsa, mən tam təmənnasız onu təbbi balla təmin edəcəyəm.